Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bugün noyabrın 17-si 2023-cü il. Hörmətli izləyicilər, hörmətli qardaşlar, hörmətli müştərilər. Buyurun baxın, təmiz cins, qurt qulaq. Tatallar sortu, qoşduqlar satılır. 10-11 aylıq heyvanlardır. Buyurun baxın. Qiymətlər 400 manatdan 600 manata qədər dəyişir. O belə yekələrə 600 manat. Göstərirəm ki, baxas. Bax, deyə 600 manat. Buyurun, baxın. Kimə neysə baş lazımsa, bu üçün əlaqə saxlasın. O, bu cütlər 600 manat. 550 manat. Kimə neysə baş lazım, bunun duruşuna baxın. Kimə neysə baş lazımsa, buyursun əlaqə saxlasın. 30 baş heyvan. Nə qədər istəyirsiniz, gəlib seçib götürə bilərsiniz. Baldılar da bal. Həqqi baldılar, ey bunlar. Buyurun, baxın, real alıcılar, buyursun əlaqə saxlasın. Onlara baxın. Hələ yaş vurmayıblar, qoşlardan yekədir, yəni 2-3 yaşlı qoşlardan yekədir. Baxın, uzunluğuna baxın, boyuna, buxununa baxın. Kimə neçə baş lazımsa, dediyim ki, əlaqə saxlasın, ünvan Beyləqan rayonudur. Heyvanlar bunlar. Baldılar da bal. Həqqi bal bunlar. Buyurun bax. Real alıcılar əlaqə saxlasın. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Duruşa bax, duruşa. Heyvanlar bunlar. Hamısı gözəl heyvanda. Burada yəni seçməli heyvan yoxdur. Həqiqətən də bir-birindən gözəl heyvanlar. Uzunluğuna baxın, bax, bax, bax. Real alıcılar əlaqə saxlaya bilər. Hamısını çək göstərirəm ki, sizə bir-bir baxasınız. Buna bax. Duruna da duruna. Heyvanlar bunlar. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa.